Formula 1 Azərbaycan Grand Prix-si ilə əlaqədar bəzi küçələ və prospektlərdə məxəber verdiyimiz kimi hərəkət məhdudlaşdırılıb, şəhərin bəzi ərazilərində sıxlıq müşahidə olunur. Başa düşüləndir ki, paytaxtımız daha bir mötəbər tədbirə ev sahibliyi edir. Bəs yaranan sıxlığın qarşısının alınması üçün nelərə diqqət yetirilməli? Digər şəhər və rayonlardan gələn nəqliyyat vasitələri paytaxta daxil ola biləcəkmi? Şəhər arasında hansı alternativ yollardan istifadə etmək mümkündür? Bütün bu sualları Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşları cavablandırır. Formula 1 Azərbaycan Grand Prix-i ilə əlaqədar paytaxtda nəqliyyatın hərəkətində müşahidə olunan müvəqqəti sıxlığın aradan qaldırılması istiqamətində tədbirlər görülür. Gücləndirilmiş iş rejiminə keçən yol polisi bu günlərdə vətəndaşlara ictimai nəqliyyata üstünlük verməyi tövsiyə edir. Sıxlığın aradan qaldırılması eyni zamanda gələn qonaqlarımızın, əhalimizin rahat və təhlükəsiz bir formada hərəkət etmələri üçün Bakiyə bitişik kənd və qəsəbələrdən Eləcə də digər şəhər və rayonlardan paytaxtımıza üz tutan vətəndaşlarımızdan xahiş edirik ki, ictimai nəqliyyatdan istifadə ələsinlər. Paytaxt sakinlərimizdən də xahiş edirik ki, zərurət yaranmadığı müddətcə şəxsi minik nəqliyyat vasitələrindən istifadə etməsinlər, ictimai nəqliyyatdan istifadəyə üstünlük versinlər. Dövlət yol polisi rayonlardan Bakıya təsərrüfat və ərzaq məhsulları gətirən sürücülərə müraciət edib. Rayonlardan paytaxta ərzaq və kənd təsərrüfatı məhsulları daşıyan Sürücülərin diqqətə çatdırılır, çatdırılır ki, e, belə malların şəhərə daxil olması gecə saat 01:00-dan səhər saat 06:00-a dəək həyata keçirilə bilər. Və eyni zamanda həmin sürücülərdən xahiş olunur ki, bu zaman e, həmin malların qablaşdırılmasına xüsusi diqqət yetirsinlər. Formula 1 Azərbaycan Grand Prix-lə əlaqədar Bakı şəhər halqasının keçildiyi və ətraf küçələrdə nəqliyyatın hərəkəti iyunun 6-sından 14-ünə qədər məhdudlaşdırılıb. Faytax da ərazisində yaranan sıxlığın qarşısının alınması məqsədi ilə yeni hərəkət sxemi təqdim edilib. Formula 1 yarışı ilə əlaqədar paytaxtımızın tiqamatı dəyişdirilmiş və məhdudlaşdırılmış küçə və prospektlərinə yeni hərəkət xətti müəyyən edilib. Belə ki, Azadlıq prospekti ilə sola Dilarə Əliyeva, Köhkəb Səfərliyeva, şəhərdən çıxış istiqaməti təmin edilib. Əlavə olaraq Azadlıq prospekti, Nizami küçəsi ilə sağa, Köhkəb Səfərliyeva, Yusif Səfərov küçələri ilə də hərəkət müəyyən edilib. Formula 1-lə bağlı nəqliyyatın hərəkətinə məhdudiyyət 3 zonada tətbiq edilib. 1-ci zona yarış halgasının əhatə etdiyi İçərişəhər ərazisidir, 2-ci Azadlıq Meydanı və onun yaxınlığında yerləşən digər küçələr. 3-cü zona isə BMT-nin 50 illik küçəsinin keçdiyi ərazidir. Yarış günlərində bu ərazilərə nəqliyyatın giriş-çıxışı üçün yaşayış yerinə giriş icazəsi veriləcək. Bu zonalarda yaşayan və ya əmək fəaliyyəti ilə məşğul olan sürücülər xüsusi icazə almalıdır. Piyadalar Bakı şəhər halqası ətrafında Azərbaycan prospekti ilə İstiqlaliyət küçəsinin Xəqani və Rəşid Behbudov küçələrinin Azadlıq prospekti ilə Xəqani küçəsinin kəsişməsində müvəqqəti yerüstü keçidlərdən də istifadə edə biləcək. Məhəmməd Hacızadə, Sənan Kərimli, A TV xəbər.